Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli dəstəyçiləri. Bu gün sizə Masazır qəsəbəsində ikinci raz marketin arxasında gördüyünüz 4 otağlı, geniş evimizin təqdimatını edirik. Hal-hazırda evin qonaq otağındayıq. Gördüyünüz kimi qonaq otağında belə bir geniş divan tikilib və gözəl işləmələrlə işlənilib. Qonaq otağının genişliyinə baxın, hörmətli izləyicilərimiz. 4 metrdən yuxarı, en 9 metrədə qonaq otağının uzunluğu var. Çox geniş bir qonaq otağı var. Vitraj pəncərəsi var. Nə qədər işıqlı olduğunu özünüz şahid olursunuz. Şəbəkə pəncərlərdən yığılıb e, qonaq otağına daxil olan qapı qoşa qapıdır. Bir daha göstərəm tavan hissəsində figurlar işlənmiş, spirt işıqlarla bəzədilib, döşəməsinə naminat vurulub, mərtəbələr arası monolit betondur. Çəkilişə evin iç hissəsindən başladıq, çünki çox gözəl və səliqəli təmir olunub, divar çarxları olsun. Təmir zamanı tikinti materiallarında belə deyim ki, xəssisliyi olunmayıb. Hal-hazırda evdə son tamamlanma işləri, ikinci mərtəbəyə qalxan pilləkənlər qalıb. Evin mətbəxi də genişdir. Mətbaxa baxın, hörmətli izləyicilərimiz. Çox geniş mətbəxi var. Mətbəxdə qəşəngdir, komyunixətləri, elektrik xətləri, bütün kommunal xətlər çəkilib, mərkəzi kanalizasiya sistemidir. Tam hamısı işlək vəziyyətdədir. Və birinci mərtəbədə olan sanuzel tavanı asma tavan yığılıb. 2-ci mərtəbəyə qalxan pləkəndlərin alt hissəsində qlabodovkada olacaq. Sonda evin həyət yanı sahəsini çəkib göstərəcəyəm hörmətli izləyicilərimiz. 2-ci mərtəbədə 3 yataq otağılıq 1 sanzetdə deyib ona çıxış var. Görürsünüz ki, otaqlar bir bölcü dəhliz vasitəsiləndir. Otaqlar hamısı genişdir. Ev ümumiştə kvadratı 3 kvadrat məhalisdir. Qiymət də gözəl qiymətə təklif olunur hörmətli izləncilərimiz. Qiymət 110 min manata təklif olunur. 2-ci mərtəbədə olan yataq otağımdır. Hal-hazırda real müştərilərə qiymətdə endirim də olunacaq. Bura növbəti yataq otağı. Bu otaqların nə qədər geniş olduğunu özünüz şahid olursunuz. Çox səliqəli divar kağızlarından istifadə olunub, zövqlə işlənilib. Gözəl bir evdir. Yəni almağa dəyər. Və sonuncu yataq otağı. Otaqlar ölçüləri çox normaldır. Və ikinci mərtəbədə olan 3-cü səhnə. 1-ci məqamda altinli, 2-ci məqamda altinli səhnəzəli var. Asma tavanlı işlənilib. Bu hissədən də eyvan açıq var. Hər mərtəbələrin gördünüz kimi elektrik xətti ayrı-ayrılıqda işlənilib. Bu hissədə eyvanı var, gördünüz kimi. Geniş bir eyvanı var. Hündür bir ərazidir. Nəmişlik olmayan bir ərazidir və keçək evin çöl hissəsindən evin üz görünüşü həyət yanı sahəsini dəqiqləşdirir. Heytiyanı sahəsinə gördüyünüz kimi iki avtomobil rahat şəkildə daxil ola bilər və evin üz görünüşü də bu cür işlənilib. Əl izləyicilərimiz. Kanalı abunə olmaq, videonu bəyənmək unutmayın ki, ikinci belə gözəl evlərdən siz tanış olasınız. İzlədiyiniz üçün təşəkkür edirik.